Sadəcə bir qayda ilə bütün fənləri mükəmməl şəkildə öyrən. Əziz abituriyentlər, bugün sizlərlə imtahanda necə yüksək bal toplamaq olar ondan danışacağıq. Bunun bir neçə üsulunu yox, sadəcə bir üsulunu deyəcəm və həmin bir üsulla rahatlıqla bütün fənlərdən yüksək bal toplaya bilərsiniz. Burada əsas məsələ nədən ibarətdir? Dostlar, fənləri əzbərləmək yox, anlamaq lazımdır. İstəyir riyaziyyat, istəyir Azərbaycan dili, istəyir ingilis dili və s. və ilə axır kimi fənlər olsun. Onları anlamaq lazımdır. Hansı düstur nədə istifadə olunur? Hansı teorem harada istifadə olunur? Və test işlədikcə etdiyiniz səhvlərin izahlarını araşdırmalısınız. Yəni burada əsas məsələ araşdırmada yatır. Siz etdiyiniz səhvləri araşdırıb onları aradan qaldırsanız, bütün fənləri maksimum şəkildə yaza bilərsiniz. Və bu da sizin imtahanda böyük bir uğur qazanmağınıza vəsilə ola bilər.